Bir zamanlar kino sənəti peyda olanda, meydana gələndə dedilər ki, teatrın kitabı bağlandı, teatr artıq var ola bilməyəcək. Sonradan televiziya yarandı, yenə eyni söhbətlər aktuallaşdı. Amma dünya teatrının tarixi təcrübəsi və bugünkü prosesləri göstərir ki, teatr ölmür. Əksinə, bu rəqəmsal texnologiyaları özünə düşmən kimi yox, özünə müttəfiq kimi qəbul edə bilən teatrlar bundan udurlar ki, uduzmurlar. Mən bir məqalə yazmışdım, teatr və qeyri-teatr mövzusunda. O məqalədə əsas tezis ondan ibarət idi ki, biz nəyə ki teatr deyirdik ya? Teatr o komponentlərin hamısından başlayıb imtina eləməyə. Yəni biz deyirdik, teatr nədir? Dramaturgiya əsaslı olmalıdır, mütləq bir əsər olmalıdır. Esxildə, məsəl üçün, Esxil, Safakul, Evrebitdən başlayaraq gəlir bu proses. Bizə elə gəlir ki, dramaturgiya olmasa teatr olmaz. Zaman göstərdi ki, artıq bilavasitə dramaturji material üzərində qurulmayan tamaşalar oldu. Məsəl üçün bir rejissor deyirdi ki, mən telefon kitabçasını da tamaşaya qoyaram. Bu dramaturgiyaya qarşı, teatrın dramaturgiyadan asılılığına qarşı bir üsyan idi. Təxminən 10 il, 15 il, 10-12 il əvvəl bir forumda iştirak edirdim. Mən Litvadan bir rejissor, Andrey Barekis, bunu praktiki olaraq elədi. Yəni adam bir tamaşa hazırladı, adı oldu telefon kitabçası və Yellow Page, yəni onun əsasında telefon nömrələrinin və adların olduğu kitabçanın əsasında tamaşa hazırlanmışdı. Heç də Esxilin, nə bilim, Shakespeare-in əsərləri əsasında hazırlanan tamaşalara uduzmayan bir tamaşa idi. Və yaxud götürək, həmişə nə deyirik? Sujetdən kənarda ədəbiyyat yoxdur, sujetdən kənarda teatr yoxdur. Amma dünya teatrı artıq assosiativ sujetlər üzərində qurulan tamaşalara çox meydan verir və bu gün kifayət qədər bu da aktualdır. Sözsüz teatr yoxdur deyirik, pantomima teatrı yarandı, rəqs teatrı yarandı, fiziki teatr yarandı və bizə başa saldı ki, sözsüz də teatr var. Və indi elə bir zaman gəlib çıxıb ki, yeganə söz məqam var ki, biz ondan tutmuşuq ki, yox, aktyorsuz teatr yoxdur. Hardasa mən də bundan razıyam. Amma dünyada bugün robotlarla tamaşalar hazırlayanlar var və bəlli oldu ki, aktyorsuz da teatr var. Və qaldı nə? 2020-ci ilə qədər, 19-cu ilə qədər bizim son dayaq nöqtəmiz nə idi teatr adamlarının? Tamaşasız teatr yoxdur. Tamaşa varsa teatr var. Və nəyə yoxdur dediksə başımıza gəldi və bizə göstərdi ki, elə böyük danışmayın, tez vaxt deməyin. Pandemiya dönəmi gəldi, bütün teatrlar lockdown vaxtı, bağlanan vaxtı dünya teatr adamları bundan alternativ çıxış yolları axtardılar və bəlli oldu ki, Zoom tamaşalar meydana gəldi, digər onlayn platformalar üzərində hazırlanan tamaşalar meydana gəldi. Və bu tamaşalar, bu layihələr, proyektlər haqqında daha geniş danışacağam. Dediyim, sadəcə sözümün məğzi ondan ibarətdir ki, artıq teatr bütün olmazları aradan qaldırdı. Artıq teatrda olmaz deyə bir şey yoxdur və bu gün biz teatr dediyimiz nə mənə, nəsnə. Əgər bu teatrdırsa, 2500 il əvvəl yaranan şey teatr deyildi. Yox, əgər o teatrdırsa, onda bu teatr deyil. Ona görə bu qeyri-teatr ifadəsini işlətmişdim. Artıq teatr və digər sənət növləri arasında o sərhədlər ki var, onlar tamamilə silinib. Diffuzdur. Harda başlayır performans, harda başlayır teatr, harda musiqi başlayır. Bunlar hamısı bir-birinin içinə nüfuz edib və xüsusən 20-ci əsrin teatrı və hazırki dövrün 21-ci əsrin teatrı bizə hər gün bir yeni konsept təklif edir. Hər gün yeni bir konsepsiya ortaya qoyur və baxırıq, bəzilərimiz deyirik bu teatr deyil, amma tamaşaçı baxır, gəlir. Demək ki, bu teatrdır. Demək ki, bunun yaşamaq haqqı var. Mənim həmişə mövqeyim belə olub. Mənim tərcihim olmaya bilər hər hansı bir teatr forması. Mən sevməyə bilərəm onu, baxmaya bilərəm, amma ona baxan varsa, əgər onun tamaşaçısı varsa, onun istehlakçısı varsa, deməli onun da yaşamaq hüququ var. Çox təəssüf ki, Azərbaycan teatrı bu mənada biraz proseslərdən bir 30 il geri qalır rəqəmsal texnologiyaların tətbiqi baxımından. Amma bunların öyrənilməsi, bunlar haqqında danışılması, bunlarla tanışlıq olduqca önəmlidir və bir çox xarici səfərlərdə mən belə tamaşaları görürəm və niyə bizdə o əjdahadan yoxdur, ovqatına köklənirəm. Yəqin ki, nə zamansa
daha var, demirəm ki, yoxdur. Son zamanlarda bir neçə belə nümunələr var, amma bunların sayı olduqca azdır və bu outsiderdir, yəni əsas istiqamətimiz deyil. Azərbaycan teatrının əsas istiqamətlərindən biri deyil. Bu həm də maliyyə məsələsidir, sözsüz, rəqəmsal teatr, müasir texnologiyalar, amma maliyyə əsas vacib məsələ deyil. Yəni vacib deyil ki, sən nədən istifadə eləmisən, hansı texnikadan, texnologiyadan. Vacibdir ki, ondan necə istifadə edirsən. Yəni nə yox, necə sualı burada dominant rol oynayır. Dünya teatrında bir sıra təcrübələr var. İstəyirəm bunlar haqqında danışım. Biz müasir texnologiya deyirik. Əslində bunun tarixi heç də 21-ci əsrdən və yaxud 20-ci əsrin sonlarından başlamır. Bunun tarixi başlıca teatr yaranandan bu yana. Yəni antik teatrdan əgər biz danışırıqsa ki, teatr öz köklərini götürür. Katurna var idi, Esxil tapmışdı. Yəni texnologiya idi, belə deyək. Maskalar var idi. Teatr daha ifadəli eləmək üçün, teatr tamaşası üçün daha maraqlı eləmək üçün cürbəcür həmişə vasitələr tapıblar. Orta əsrlərdə, xüsusən misteriyalarda, bilirsiniz, misteriyalar dini tamaşalar idi. O tamaşalarda o tanrıların səhnəyə çıxmaq, meydana çıxmaq səhnəsini göstərmək üçün səhnə texnika və texnologiyalar inkişaf edildi. Xüsusi maşınlar, hətta ifadə də var idi. Maşından çıxan tanrı, belə hərfi tərcümə olunan bir ifadə var idi. O dövrdə də çox inkişaf elədi həmin texnologiyalar və rəqəmsal teatr haqqında danışanda çox vaxt danışırlar ekran amilindən və monitorun, proyektorun, kino elementlərinin teatra müdaxiləsindən, teatrda tətbiqindən. Bu nə zaman baş verir? Bilirik, 19-cu əsrin sonunda kino sənəti yarananda o qatarın perrona, vağzala gəlişini təsvir edən o 1 dəqiqəlik filmdən gedir söhbət, səssiz filmlər. O filmdən etibarən artıq teatra nüfuz eləməyə başladı bu və ya digər dərəcədə. Amma ekran amili fəlsəfi mahiyyətinə görə kölgə teatrlar ekrandır. Hələ monitor, proyektor, televizor anlayışı olmayanda belə var idi. Yəni bu yanaşma, bu konsepsiya var idi. Sadəcə nə baş verdi? Texnikası, texnologiyası dəyişdi və yeni texnikanı teatrda tətbiq elədilər. Bu gün dünya teatrını biz gözdən keçirdəndə görürük ki, bir sıra fərqli məqsədlərlə tətbiq oluna bilir video. Teatrda video, tamaşalarda video. Birinci növbədə nə? Dekorasiyanı əvəz eləyir. Biz artıq saatlarla, səhnədə mismarla dekorasiya düzəltmirik. Bir an içində dəyişə bilmək imkanı yaradır ki, bu teatra tamaşaçını heyrətləndirmək fürsəti qazandırır. Bir an içində dəyişmək, məkan dəyişmələrini icra eləmək. Və yaxud bilirsiniz, teatrda faktiki olaraq iri plan yoxdur da, yəni bir plandır, kino sənətindən fərqli olaraq. Amma bu multimedia vasitələrindən istifadə, videodan, proyektordan istifadə teatra iri plan gətirir. Və bu iri plan da imkan verir ki, tamaşaçı obrazların daxili dünyasında baş verən o təvatümləri belə deyək, daha yaxşı duya bilsin. Məkanı genişləndirir. Çünki teatr səhnəsi, İtalyan qutusu dediyimiz səhnə məhduddur. Bəlli ölçüləri var, oradan o yana yoxdur. Amma kino sənətinin vasitələrindən istifadə etməklə bu məkanı dağıda bilirik, məkanı genişləndirə bilirik. Çox sayda belə funksiyaları var. Adətən bu funksiyalar tək işləmir. Çoxsu bir yerdə işləyir, yəni qarışıq şəkildə işləyir. Bir neçə misal istəyirəm göstərəm. Tutaq ki, mənim dünya teatrşünaslığında səhnə texnologiyalarının tanrısı ləqəbi ilə tanınan bir rejissor var, Lepage, Robert Lepage. Fransızdır, fransız əsilli Kanada rejissorudur. Onun hazırladığı tamaşalar Andersen proyekt tamaşası var, İynələr tamaşası var, amma ən önəmli bir tamaşası var onun, mənə görə, Hamlet Kallar. Yəni bu adam Rusiyada Millətlər Teatrında Yevgeni Mironovdan hazırlayıb, bir adam üzərində mono tamaşa kimi hazırlayıb və bütün səhnədə böyük bir kub quraşdırılıb. Mən sonra tamaşanı görəndən sonra haqqında başladım oxumağa. Sən demə bu tamaşa 6 il hazırlanıb. Səhnə texnikası və texnologiyasına bağlı heyət Kanadadandır. Aktyor heyəti, yəni Yevgeni Mironov rusdur. Birgə proyekt Rusiya ilə Kanadanın birgə proyektidir və səhnədə bir kub quraşdırılıb. Bu kub özü nə yerdədir, nə göydə, səhnənin ortasında bir kubdur və bu kubun üzərinə proyeksiya olunur, məkanlar dəyişir. Məsəl üçün gəlib Hamlet, tutaq ki, vanna otağında təraş olunacaq, bir an içində dəyişir, bu düşür Elsinor qəsrinə, bir anda düşür o vaxt ki, yəni KGB-nin otağına və hadisələr, çoxlu paralellər yadır. Bu imkanı bizə nə verir? Bu imkanı verir bizə həmin o rəqəmsal texnologiyalar. Bir səhnə var həmin tamaşada, Hamlet əsərindən
tamaşaçılarımızın çoxusu bilir bu səhnəni. Hamletlə Layertin qılınclaşma, duel səhnəsi. Bunu tək aktyorla nə gözəl eləyə bilir. Deməli, aktyor səhnədədir Mironov və onun tərsinə çevrilmiş proyeksiyasıdır. Bu proyeksiya bir qədər ləngidilmiş şəkildə ötürülür və Hamletin özü ilə döyüşü təəssüratı yaranır. Bu da sadəcə görünüş üçün olan bir təəssürat deyil. Həqiqətən də Hamlet elə bir obrazdır ki, o Layert həmin tamaşanın yozumunda deyirəm. Layert onun üçün rəqibi deyil. Hamletlə böyük mübarizəsi nədir? Özü ilə mübarizəsidir. Bax, ən önəmli şey nədir? Rəqəmsal texnologiyalardan mexaniki şəkildə istifadə etmək ancaq heyrətləndirmək üçün yox. Bunun böyük bir bütöv bir konsepsiya hörə bilmək və bu zaman doğrudan da çox maraqlı sənət əsərləri meydana gələ bilər. Və yaxud da bayaq dediyim Andersen proyekt tamaşası 18-dir. Səhv eləmirəmsə 2018-ci ilin tamaşasıdır. Bir dənə də olsun dekorasiya yoxdur. Yəni bütün məkanı ancaq video, təsvirlər vasitəsilə yarada bilir. Videonun tamaşaya tətbiqi artıq çox geniş şəkildə yaranır, video elementlərindən istifadə. Yəni dediyim kimi bu üzvü şəkildə tamaşaya qoşulmağı olduqca önəmli bir məsələdir. Katie Mitchell belə bir sənətçi var. Artıq rejissor sözünü deməyə qorxuram. Çünki niyə? Bu adamlar özlərini performer kimi daha çox təqdim edirlər. Nəinki rejissor, rəssam, ümumi sənətçi, performer kimi təqdim edirlər. Onun tamaşalarında videonun, ekranın vasitəsilə səhnə bölünür bir neçə yerə və səhnənin üstündə danışır, qadın danışır. Səhnənin altında qatardır. Və bu qatarın işıqlandırma vasitəsilə bu qatarın ayrı-ayrı hissələrində ayrı-ayrı paralel hadisələr gedir. Və bu nə edir? Bu adətən tamaşada bir məqamda bir hadisənin şahidi olur. Biz paralel hadisələrin şahidi ola bilirik və eyni anda adamın danışığını görürük və bu şuurun, insan şuurunun necə işləməsini açıb göstərə bilir. Çox maraqlı bir sənət əsəri ortaya gəlir həmin tamaşa vasitəsilə. Encounter, qarşılaşma yəqin ki, tərcümə edə bilərik. Belə bir tamaşa var. Simon McBurney'nin tamaşası. O tamaşada adam çıxır səhnəyə, boş səhnədir və tək oturur səhnədə mikrofonun qabağında. Başqa heç nə yoxdur tamaşada. Amma buna audio virtualizasiya deyirlər. Tamaşa boyu onun bütün dialoqlarını əvvəlcədən səslə yazıblar. Tamaşaçıların hər birinə qulaqcıq paylayıblar və bu qulaqcıq vasitəsilə tamaşanın belə audio partiturası tamaşaçının beynində yaradıla bilir. Yəni belə bir təcrübə var. Bu da olduqca maraqlı təcrübədir. Macbeth tamaşasını xüsusi istəyirəm. S. Devlinin onu xüsusi qeyd etmək istəyirəm. S. Devlin Macbeth tamaşasında güzgülər qoyub səhnəyə. Bu güzgülərin bir hissəsində bildiyimiz pyesin hadisələri demək olar ki, olduğu kimi, hətta dəyişdirilməmiş gedirsə, bir hissəsində Macbethin beynində gedən proseslər canlanır və bizə ikinci planı, üçüncü, dördüncü, beşinci planını göstərməyə imkan verir. Yəni belə olduğu halda biz niyə imtina etməliyik ki, bu texnologiyalardan? Düşünürəm ki, olduqca vacibdir bu cür texnologiyaların tətbiqi və onlardan istifadə. Teatr sənətində, rəqəmsal teatrdan danışanda xüsusi vurğulamaq lazım olan bir məqam da var. Bu AR və VR texnologiyalarının tətbiqidir. Bunlar bir bazı fərqli anlayışlardır. VR bildiyimiz kimi virtual reallıq anlayışıdır və bu oyunlarda çox geniş artıq tətbiq olunur, amma teatr o qədər də intensiv istifadə eləmirdi bunu. Xüsusən pandemiya dövründə çox istifadə etməyə başladılar. Mən bu yaxınlarda təxminən 1 il olar ya olmaz ki, xəbər tutdum ki, Azərbaycanda da ritual teatr bu təcrübəni tətbiq edə bilir. Çox sevindim ki, nə gözəl. Yəni pandemiya dövrü teatr üçün sınaq oldu. Yəni hamımız fikirləşir ki, keçi can ayında qəssab bir axtaracaq. Amma can ayındadır. Teatr kiməsə lazımdır. Ümumiyyətlə teatr haqqında düşünən olacaqmı? Bəlli oldu, yox. Teatr adamları yenə təslim olmadı. Bizdə də oldu virtual teatr yanaşmaları, evdə qalın, həm teatrsız qalmaq filan belə şeylər elədilər, amma bizdə daha kurslar üstündən oldu. Avropa, xüsusən teatr məkanında çox maraqlı layihələr oldu. Məxsusi Zoom üçün pyeslər yazıldı.
Zoom tamaşa üçün məxsusi pyeslər yazıldı. Bir Azərbaycanlı rejissor Mikayıl Mikayılov hazırda Yuxu Teatrının baş rejissoru vəzifəsində çalışır. Mikayıl da bu dediyim layihənin tərkib hissəsi oldu. Hektomeron layihəsi oldu. Dünyanın 100 ölkəsindən 100 rejissor dəvət etdilər. Daha doğrusu onlayn dəvət etdilər və onlar demək olar ki, eyni heyətlə, bir 15 nəfərlik aktyor heyətindən Dekameronun əsərindəki o hekayələr ki var, o hekayələr əsasında seçdilər və tamaşalar hazırladılar. Sonra hamısı bir yerdə bunların platformaya yerləşdirildi. Əla bir layihə idi, ideya idi. Və yaxud pandemiya dövründə, pandemiya təzə başlamışdı. Hamımız fikirləşirdik ki, görəsən nə olacaq və biz Beynəlxalq Teatr Tənqidçiləri Birliyi bir konfrans elədik onlayn teatr mövzusunda. Orada adamlar dəvət eləmişdik. Meksikadan tutmuş, Amerikadan, İngiltərədən, müxtəlif ölkələrdən. Və onlar hamısı öz təcrübələrini danışdılar ki, biz necə sağ qalmağa çalışırıq, biz hansı çıxış nöqtəsi festivalı var, Toçka Dostup'a rusların. O festivalın nümayəndəsi bizdə iştirak edirdi konfransda və danışırdı ki, o festivallar nələr ediblər, o festivalda hansı formalardan istifadə ediblər. Küçədə tamaşalar hazırlayıblar. Məsəl üçün AR texnologiyasından hazırlanmış bir tamaşa var idi ki, şəhərin memarlıq üslubu və artıq virtual 25% olur da AR-də real virtuallıq. Və o 25% virtuallıq qoşulur bir-birinə, nə yaranır? Bir, bəlli reallıq, gəzirik şəhərdən, onun reallığı var. İki, həmin o texnologiyaların, rəqəmsal texnologiyaların vasitəsilə yaranan reallıq və double, ikili reallıq prinsipinin üzərində bir tamaşa hazırlanır. Bəzi tamaşalar hazırlandı ki, mobil tətbiqləri yarandı tamaşanın. Yəni sən tamaşaya baxmaq istəsən bu prilojen, yəni bu mobil tətbiqi yazmalısan və o mobil tətbiqlə sənə bildirişlər filan gəlir. Tamaşanı yoxsa baxa bilmirsən, izləyə bilmirsən. Yəni bu cür şeylər, təcrübələr artıq çox istifadə olunub və hətta elə bir vəziyyətə gəlib çatıb ki, bu gün dünya teatrı artıq məxsusi kiber tamaşalar üçün mətnlər yazır. Bayaq dediyim Zoom tamaşalar üçün mətnlər yazır və mən bayaq bir tamaşanı qeyd elədim. İnsan və robotun sevgisindən bəhs edən bir tamaşa var. Yəni tamaşada 3 aktyordur, ikisi robotdur. Və artıq yeni problem gəlir. İnsan-robot münasibətləri, insan-robot sevgisi, yəni ömür boyu bizim heç ağlımıza da gəlməz ki, yəni Tozsorana da aşiq olar. Bəlli olur ki, yox, ola bilər. Artıq Tozsoran da təbii ki, bunlar daha mürəkkəb texnoloji alətlərdir. Düşünürəm ki, bu gün məxsusi mətn qatında məxsusi mətnlər teatr üçün, yəni bu rəqəmsal teatrı hədəfləyən mətnlər o qədər də çox deyil, amma artıq yaranmağa başlayıb. Rəqəmsal texnologiyaların tətbiqi ilə bağlı proyekt layihələr, təcrübələr, tamaşalar kifayət qədər çoxdur. Bunlar haqqında saatlarla danışmaq olar. Amma bütün bunları ümumiləşdirərək bir məqamı qeyd etmək istəyirəm ki, sosial media, biz rəqib kimi baxdığımız əyləncələr, 3D ilə 7D falan bu texnologiyalar biz əgər dost kimi, tərəfdaş kimi, müttəfiq kimi görə bilsək və onlardan istifadə edə bilsək, Azərbaycan teatrının ən böyük problemlərindən biri olan PR və marketinq istiqamətində bir boşluq qapada bilərik. Azərbaycan tamaşaçısının teatrla eyni dildə danışmamağı problemi var ki, başqa dalğalardadılar da, bir FM-dir, bir AM-dir, elə görünür sanki, klassik teatrımızdan danışaq. Bu boşluğu aradan qaldıra bilərik. Çünki biz bununla rəqəmsal texnologiyalar bizim hər gündəlik həyatımızdadır. Yuxudan dururuq, əlimizi telefona atırıq. Yəni necə ola bilər ki, teatr bundan kənarda qala bilər? Bu mənada teatr müasir qala bilmək üçün mütləq rəqəmsal texnologiyalara bələd olmalıdır, onları tanımalıdır və onlardan qorxmamalıdır.